artık aksiyanın 3-cü günü tamam oldu. Gecə saat artık 3'e yaxınlaşır. Havada isə bir qədər şaxta var. Lakin buna baxmayaraq etirazçılar dinç şəkildə öz etirazlarını bildirirlər. Azərbaycan ərazilərindəki təbii sərvətlərin istismarına, qanunsuz talan edilməsinə qarşı. Toğrul Allahverdili yanımdadır. Toğrul, artık 3-cü günün tamamı oldu ki, bu aksiya başlayıb. Məqsədimizə nail olana qədər biz buradayıq zaten. 3-cü olmasa, 13-cü də olsa buradayıq. Hər şey qaydasındadır, hər şey yüksək səviyyədədir. Görürsünüz, dinç keçir, şən keçir, əylənirlər. Bizim aksiya iştirakçılarımız heç bir agresivliği yoktu. Her şey kanuna uygun gelir. Zaten başka hiçbir problem olmadı. Çünkü bizim bir talebimiz var, bir sorunumuz var. O da bizim aksiya iştirakçılarının ve ekologlarımızın oraya sefer eləməsidir. Azərbaycan mədənlərinin istismara məruz qalan Azərbaycan mədənlərinin qanunsuz fəaliyyəti dayandırılması və Azərbaycan ekologiyasına vurulan zərbənin monitorinqinə aparılmasıdır. Görürsünüz, sloganlar da ancaq ekologiyanın dağıtılmasına qarşı olan sloganlardır. Heç bir agresiya yoxdur, heç bir problem yoxdur. Sadəcə bir tələbimiz var ki, bizim ekologlarımız oraya geçsinlər, orada öz fəaliyyətlərinə şərait yaradılsın. Aksiya davamlı olacaq. Məqsədimizə çatana qədər biz buradayıq. Havanın necə olmasından nasıl olmayaraq. Media nümayəndələrimizlə bərabər biz buradayıq. Refüsiyyətən sadəcə tək biz deyilik bu aksiyanın iştirakçıları. Media nümayəndələr olmasa bizim də səsimiz dünyaya yayılmaz. Xüsusən Baku TV birinci gündən bizimlə bərabər buradadır çiğin-çiğinə. Hətta deyərdim ki, Baku TV həm vətəndaş kimi burada təmsil olunur, televiziya olaraq, yəni vətəndaş olaraq çıxır, həm də bir media nümayəndəsi. Onun üçün burada bir bizim xahişimiz var ki, bizi izləyənlərdən, tamaşaçılarımızdan, izləyicilərimizdən ki, buraya gəlməyə can atmaqdansa, kimin sirrə gələcək inşallah buraya. Amma əsas odur ki, sosial şəbəkədə aktiv olsunlar, fake məlumatlara inanmasınlar. Çünki görürsünüz, bəzi erməni və digər erməni pərəst media qurumlarında bizim güya yol bağladığımızla bağlı məlumatlar yayılır. Biz heç də yol bağlamamışıq. Bu mövzuya hər humanitar bu gün də 2 dəfə humanitar yardım buradan keçdi. Hətta nəinki ona qarşı çıxmaq, hətta bizim aksiya iştirakçılarımız keçən humanitar yardımın tez və səliqəli keçməsi üçün şərait yaratdılar. Və heç bir agresiya olmadan, heç bir şuar olmadan burada dinç aksiya gedir. Biz öz torpağımızdayıq, öz vətənimizdəyik. Öz vətənimizdə də bizi qoruyan əsgərlərimiz var, polislərimiz var. Allah onları qorusun, çünki onlar olmazsa biz burada rahat şəkildə fəaliyyət göstərə bilməzdik.